Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Başnazir Nikol Paşinyan Almanya'da Ermeni icmasının nümayəndələriyle görüşdə deyib ki, Ermənistanın dərin iqtisadi, o cümlədən daxili təhlükəsizlik, demokratik inkişaf baxımından heç bir problemi yoxdur. Yəni, demək istəyib ki, iqtisadi və sosial məsələləri həll edir. Zəif müxalifət də ona problem yaratmır. Əsas problemi Azərbaycanla qarşı durmayla bağlıdır. Halbuki Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıyan sülh sazişini imzalamağı qəbul etsə, məsələ bitəcək. Paşinyan Almanya'da ermənilər qarşısında daha bir diqqət çəkən açıqlama verib. Təhlükəsizlik sistemlerinden danışaraq, amma nədənsə təhlükəsizlik sistemlerimizin bizə xəyanət etdiyini demirik. Belə çıxır ki, biz əslində sabun köpüyünə çevrilən təhlükəsizlik faktorlarına etibar etmişik. Belə çıxa bilərmi ki, bizi aldadırlar, yoxsa biz özümüzü aldadırıq. Paşinyan üstü örtülü dediyi sözlərin mənası budur. 1. Rusiya və kollektiv təhlükəsizlik müqabiləsi təşkilatı Ermənistana xəyanət etdi. 2. Ermənistanın təhlükəsizliyinə cavabdeh olan bunların hər ikisi sabun köpüyü idi. Başqa bir nəticəsi isə budur ki, Nikol Paşinyan ordusunun gücünü də itirdiyini etiraf edib. Separatçıların dinməz olmaları gərəkirkən Azərbaycan hərbiçilərinə atəş açılarsa, onları kənardan dəstəkləyənlər var.